D düz xətli bərabər təcilləşdirilən cismin sürəti zamanla asılılığına əsasən təcilini hesabla. Yazaq təzən düsturuna A bərabərdir V minus V0 böl T bərabərdir. Baxıram qrafikə. Ən axırıncı sürətim neçədir? 0.5. V-nin yerində dayanıb 0.5 çıx. Başladığım sürət neçədir? Təbii ki 0. Yəni V0-ın yerində dayanıb 0. Böl zaman. Buna uyğun zamanda 5'dir. 0.5'dən 0'ını çıxsam, təbii ki 0.5 böl 5. O da bərabərdir, cavab olar 0.1. B variantı belə. Sonra fərqli olan baxacaq burada 5-ci suala. Bu hazır düsturdur təbii ki. D2 cismin sürətin modulu hansı ifadə ilə təyin olunur? Sürətin belə bir düsturu var. Kök altında V0-ın kvadratı plus 2AS. B variantı cavabı uyğundur. Eyni qaydada 6-cıda. Bax, birinci nəyə fikir verin? Bərabər yavaşlayan hərəkət. Bərabər yavaşlayan hərəkətdə biz demişik ki, sürət və təcil vektorlara əks istiqamətdə yönəlir. Məsələn, biri müsbətdirsə, o biri mənfi olur. Ya da məsələn, bu mənfidirsə, bu müsbət olur.